Bugün Bakı-Qazax magistral yolunun Hacıqabar rayonu ərazisindən keçən hissəsində Mercedes markalı mini avtomobil yolu keçən 60 yaşlı əsgər Vasitarə Sətərxan qızını və onun nəvəsi 29 yaşlı əsgər Bafiruzə Absalan qızını vurub. Qəza nəticəsində əsgər Vasitarə Sətərxan qızı hadisə yerində ölüb, digəri isə ağır vəziyyətdə Şirvan şəhər xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.